Hizbullah Qeysəriyyə şəhərinə hücuma görə və hərbi cinayətkar, siyanistlərin lideri Benjamin Netanyahu'nun evinin hədəfə alınmasına görə məsuliyyəti öz üzərinə götürür. Döyüşçülərimizin gözləri görür və qulaqları eşidir. Əgər əllərimiz keçən dəfə sizə çata bilməyibsə, unutmayın ki, bu biznes sizin aranızda sadəcə bir neçə gün və ya bir neçə gecə çəkə biləcək bir məsələdir.